mevlilikleri ve genetik hastalıklar hakkında danışacağım. Ümumiyyətcə, qohum evliliklərinin Azərbaycanda, ümumiyyətcə, Türk toplumunda nə qədər yaygın olduğunun hər birimiz fərqindəyik və qohum evliliklərində anomaliyalı uşaq doğulma ehtimalının qohum olmayan nikaha görə 8-10% daha yüksək riskli olduğunun da bilincindəyik. Mən elə direkt klinika hallar üzərindən, qarşılaşdığım klinika hallar üzərindən danışaraq davam edəcəm və bunların da çoxusu demək olar ki, nadir genetik xəstəliklərdir. Nəyə görə qohum evliliklərində nadir genetik xəstəliklər ortaya çıxır? Çünki eyni qandan, eyni soydan, eyni bağdan gəldiyinə görə həm ortaq genləri daşıma ehtimalı yüksəkdir, həm də həmin ortaq genlərdəki qüsurlu bölgələri ortaq bir şəkildə daşıma ehtimalı yüksəkdir. Birinci, hər birinizin bildiyi kimi, ümumiyyətcə, Türk toplumunda ən çox görülən və akraba evliliklərində görülmə riski yüksək olan beta-talasemiya xəstəliyidir. Keç şükürlər olsun ki, hal-hazırda ölkəmizdə bunun az da olsa bilincində olduğumuz üçün nikahdan öncə kontrol altına alınır, yəni kontrol olunur ən azından. Ümid edirəm ki, gələcəkdə digər genetik xəstəliklər üçün də, yəni ümumi olaraqdan, özəlliklə qohum evlilikləri üçün bir genetik check-up tərzi, bir müayinə metodu da uygulanar deyə ümid edirəm. Beta talasemiya da bildiyiniz kimi əlaqəli HBB geni 11-ci xromozom üstündə yerləşir və alfadan fərqi ondan ibarət ki, burada əsasən gen silinməsi delesiyalar deyil də tək nöqtə mutasiyalar olur adətən və 3-ə ayıra bilərik primitiv olaraq beta 0 talasemiya. Burada mutasiyalar yəni tamamilə qlobulin zəncir sintezinin qarşısını alır və beta 0 talasemiya olaraq adlandırılır və beta qlobulin sintezi burada tamamilə yoxdur və xəstənin ən ağır klinik yəni xəstəlikdə fenotip ağır vəziyyətdə olur və talasemiya xəstələrinin yaxınlaşıq olaraq 3-də 1-ni təşkil edir. Beta plus talasemiya isə burada mutasiyalar qismən zəncir sintezinin qarşısını alır, amma qismən də olsa zəncir sintezi öz yerində olur və orta dərəcəli formasıdır klinik olaraq. Ən sonda da beta plus və beta 0-ın qarşıq olan, yəni talasemiya birləşik heterozigot vəziyyətdir, kompant heterozigot vəziyyətdir. Klinik xüsusiyyətlərə gəldiyimizdə, hansı ki xəstələrin 3-də 1-ini təşkil edən beta talasemiya major və ya bir digər adı ilə kolianemiyası və ya homozigot beta talasemiya kimi də tanınır və klinik olaraq şiddətli bir tipdir. Əlamətlərin görülmə yaşı 6-12-ci ay arasıdır. Erkən uşaqlıq dövründə görülən əsas əlamətlər anemiya, solğunluq, böyümənin geriləməsi, yorğunluq, infeksiya, sarılıq, hepatosplenomegaliya, uşaqlıq və böyüklük dövründə, yəni böyüklərdə göstərilən əlamətlər isə ağır anemiya, infeksiya, yorğunluq, böyümə geriliyi və bir sıra əlamətlərdir və bu beta-talasemiya majorda hər zaman, yəni adətən kronik qan köçürmə tələb edən ağır anemiya görsənir pasiyentlərdə. Beta-talasemiya intermediya və bir digər adı ilə birləşmiş heterozigotda isə daha az ağır klinik fenotip özünü göstərir. Anemiya görsəndiyi halda pasiyentlərdə adətən kronik qan köçürmə tələb etməyən bir vəziyyətdə olur pasiyentlər. Beta-talasemiya minorda isə və ya heterozigot beta-talasemiya kimi də tanınır. Bu, səssiz daşıyıcı beta-talasemiyadır. Burada demək olar ki, çox asimptomatik olur pasiyentlər, yəni hər hansı bir müalicəyə ehtiyac olmur. Genetik konsultasiya zamanı beta-talasemiyada diqqətə almağımız gərəkən nədir? Ata-ananın hər ikisinin eyni anda daşıyıcı olduğu vəziyyətdir bizim üçün əhəmiyyətli olan. İlkin olaraq, burada bildiyiniz kimi ilk olaraq istənilən klinik qan, qanın klinik leukemiya və analizidir. Burada müəyyən şübhələr olduğunda sırayla elektroforezə gedilir. Elektroforezə də şübhələr olduğunda artıq bir sonraki analiz o da hamiləliyi yönləndirmək üçün, prenatal tanımı eləyə bilməyimiz üçün lazım olan Sanger sekans analizi və ya DNA analizidir. Alfa və ya beta genlərinin, yəni alfa talasemiya və ya beta talasemiya ilə əlaqəli genlərin Sanger sekans analizi ilə kontroludur. Bəzən pasiyent prenatal tanı üçün yaxınlaşdığında deyir ki, mənim diaqnozum qoyulub, mən bilirəm hansı talasemiya hansı tipinin daşıyıcısıyam. Yəni əlində sadəcə klinik böyükməyə bir qan analizi və hemoqlobin elektroforezi olur. Bununla prenatal tanı olunmasını istəyir. Amniyo sintezin götürülə bilməsi üçün ata-ananın öncəliklə sadəcə klinik analizi, yəni böyükməyə analizləri deyil, Sanger sekans analizinin və ya uyğun müayinə metodlarının genetik olaraq əlində olması vacibdir ki, və biz bunun əsasında prenatal tanını apara bilək, yəni hamiləliyi yönləndirə bilək.
İlk öncəliklə, beta tazyiqin şübhəsinə yaxınlaşdığında ailə ağacı çizilir. Adətən 3-cü nəslə qədər nəsil zorlaması olunur genetikada əhəmiyyətli olan. Əgər eləyə bilirsə, 4-cü nəslə qədər və bir ileriyə qədər də götürə bilir. Yəni, 3-cü nəslə qədər olan ailə ağacı bizim üçün kifayətdir. Hər ikisinin eyni anda, dediyim kimi, daşıyıcı olduğu vəziyyətdir bizim üçün önəmli olan. Burada adətən %100 genetik olaraq dəqiq diaqnozu, informasiyanı verənsə, əlaqəli genin bütöv sekans analizidir və artı MLPA, yəni fraqman analizinin olunması. Bir sonraki mərhələ isə invaziv metod, yəni əgər hamilə qalırsa, hər köftü neçə dəfə hamilə qalsın. Çünki ata-ana ikisi ilə da daşıyıcıdsa, beta-talasemiyada hər hamiləlikdə 25% ehtimalı var ki, hasta uşaq doğulsun. İndi klinikallar üzərindən davam edəcəm. Bu, məsələn, bizə 3 həftəlik hamiləliklə yaxınlaşan bir ailədir. Ata-ananın klinik böyütmə analiz nəticələrini görürsünüz, həm hemoqlobin elektroforis, həm də qan dəyərlərini. Hər ikisində beta-talasemiya daşıyıcılığı şübhəsi var idi. Ancaq dediyim kimi, ana-ata mutasiyon araşdırması olunmamışdı və akrobaiv biriydi. Bu ataya aid olan nəticədir. Beta 0 talasemiya daşıyıcısıdır. Ata da, ana da və hər ikisi də eyni bölgəsində, HBB-nin, HBB geninin eyni bölgəsində ikili baz silinməsi daşıyırdı. Yəni zülal silinməsi orada dayanmışdı 9-cu bölgədə. Və nəticə hazır olduqdan sonra artıq nəticə əllərində qalır və neçə dəfə hamilə qalır qalsın, bir də ehtiyac olmur ata-ananı yoxlamağa. Direkt dölyanlı mayedən doğulacaq körpəni yoxlayırıq. 16-cı həftədə dölyanlı maye çəkildi və kontrol olundu ki, körpə heç bir yəni mutasiya daşımır HBB genində və sağlıqlı bir körpədir. Tam normal şəkildə hamiləlik başa çatdırıldı, davam olundu. Bu bir başqa sırayla indi ailə nəticələri üstündən gedəcəm. 25-26-cı bölgədə ki, Delesiya HBB genində ümumiyyətcə Azərbaycanda çox rastlaşdığım bir mutasiyadır. Həmçinin Türk toplumunda da çox rastlaşılan, yəni sıx görülən bir bölgə mutasiyasıdır. Bu ikinci ailənin 18-ci həftədə götürülən dölyanlı maye nəticəsidir. Bu körpə təəssüflər olsun ki, hasta olduğu üçün ailənin kəndi istəyinlə biz hamiləri yəni sonlandırsın tərzi bir yorum eləmirik. Etik deyil zaten. Ailənin kəndi istəyinlə hamiləlik terminasyonu uğratıldı, yəni sonlandırıldı. Bu bir başqa ailənin nəticəsidir. Adada gördüyünüz kimi ümumiyyətcə protein sintezi, yəni zülal sintezi tamamən durubdu. Daşıyıcıdır təbii ki də, xəstəsi deyil. Anada isə fərqli bir, tamam fərqli bir bölgədə silinmə var, tək baz silinməsi var. Körpə 16-cı həftəlikdə kontrol elədik. Nə ata, nə anada olan mutasiyanı daşımırdı. Yəni tam sağlıqlı bir körpə idi. Bu bayaq dediyim kimi yenə 25-26-da görsənən delesiya, atada isə intronik bölgədə bir mutasiya daşıyır. Amniyonda da gördüyümüz kimi atadakı həmin o intronik bölgədəki mutasiyanı heterozigot vəziyyətdə daşıyır, yəni daşıyıcıdır körpə. Tam daşıyıcının sağlamdan heç bir fərqi olmadığına görə, asimptomatik olduğuna görə normal şəkildə amniyəliyə davam edir və körpəni dünyaya gətirir ailə. Bu bir başqa ailəmizdir. Burada anada intronik bölgədə yenə tək nöqtə mutasiyası daşıyır. Atada da gördüyünüz kimi 251-ci bölgədə silinmə daşıyır. Amniyonda isə anada gördüyümüz mutasiyanı heterozigot vəziyyətdə daşıyır. Yəni daşıyıcıdır. Yenə normal bir şəkildə amniyəliyinə davam oldu. Bu bir başqa ailəmizdə anaya aid nəticədə intronik bölgədə tək nöqtə mutasiyası daşıyır. Atada da eyni şəkildə intronik bölgədə tək nöqtə mutasiyası. Ancaq 17-ci həftədə hamiləlikdə sağlıqlı fetüsdür. Yəni nə ata nə anadakı hər hansı bir mutasiyanı daşımır körpə. Tam sağlıqlıdır. Bu bir başqa ailəmizdir. Yenə intronik bölgədə anada mutasiya daşıyır. Atada da fərqli bir bölgədə yenə də intronik mutasiyadır. Körpə isə 18-ci həftədə kontrol elədik. Atadakı mutasiyanı heterozigot vəziyyətdə daşıyır. Yəni atası kimi daşıyıcıdır, normal hamiləliyinə davam elədi. Bundan sonra bəhs edəcəyim xəstəlik qrupları, yəni qarşılaşdığım nadir xəstəlik qruplarıdır və çoxsu da mutasiyaların aşkarlamaq üçün istifadə elədiyim metod ekzom sekanslama analizidir və data analizi də özüm tərəfindən həyata keçirdilib. İndi sırayla aşkarladığım vakalar üzərindən danışacağım. Pontocerebellar hipoplaziya xəstəlik qrupu. Bildiyiniz kimi pontocerebellar hipoplaziya dərin psixomotor gerilmə ilə əlaqəli olan nadir heterojen bir xəstəlik qrupudur. Xəstəliyin ona yaxın bilinən tipi var, ancaq hələ də araşdırılır, əlavə tiplər də müəyyənləşdirilir və genəllikdə bütün tiplərdə letaldır, yəni öldürücüdür. Mən tip 6-dan danışmaq istəyirəm, çünki aşkarladığım pasiyentdə tip 6 aşkarlamışdım və ümumiyyətcə tip 6 doğuş zamanı hipotonus,
epilepsiya, udğunmada çətinlik, mikrosefaliya, laktik asidozuna xarakteriz olunan xəstəliyin ən nadir formasıdır. Yəni, olduqca nadir bir tipdir. Həm də ki, bunu da qeyd etmək istəyirəm ki, bu mutasiyanlar aləqədə aşkarladım. Həm atadakı, həm anadakı mutasiya daha öncə klinik ədəbiyyatda rastlanmamış bir mutasiyonuydu. Yəni, həm nadir xəstəlikdir, həm də aşkarda mutasiya nadir mutasiyonuydu. Qohum evliliyi etmişdi ailə, bir qızı dayı oğlu nikah, 3 dəfə hamiləlik itkisi olmuşdu, pardon, 2 dəfə hamiləlik itkisi olmuşdu, 3-cü də hamilə idi artıq. İlk 2 hamiləlikdə bənzər əlamətlərlə olmuşdu itki, 19-20-ci həftədə beyincik inkişafının durması, 3-cü dəfə də hamilə idi və həm qohum evliliyi var idi ortada, həm də 3 dəfə eyni problemləri yaşadıqdan sonra başqa bir ginekologun yönləndirilməsi ilə bizə yaxınlaşdı ki, genetik konsultasiya almaq istəyirəm, ortada akraba evliliyi var və bu körpə zaten tələf olacaq, amma tələf olan bu körpədən, bətnimdəki körpədən nümunə götürülüb kontrol olmasını istəyirəm. Ailənin istəyini nəzərə aldıq və ən uyğun metodun egzom sekanslama olacağını müəyyənləşdirdim. Çünki differensial diagnostika üçün egzom sekanslama, yəni vaz keçilməz bir metoddur. Və müəyyənləşdirdim ki, bu anadakı mutasiyadır. Anada 9-cu egzom bölgəsində Rarski genində pontocerebellar ekoplastik altı ilə əlaqəli daha öncə klinik ədəbiyyatda rastlanmamış bir mutasiya aşkarladım. Nöqtəvi bir mutasiyaydı. Missens yanlış anlamlı mutasiyaydı. Bu görüntü olaraq Sanger sekans görüntüsünü görürsünüz anada. Egzom sekanslamada aşkar olunduqdan sonra biz onu direkt raporlamıram. Artı Sanger'dən onu primer dizayn edib konfirmasyon, yəni doğrulama da edirəm ki, həqiqətən o bölgənin orada düz görmüşəm. Bu isə ataya aid olan nəticədir. Atada da ki, 3 bölgədə yenə eyni 9-cu egzondan anadakı, amma anadan fərqli bir mutasiyonuydu. Burada 3 dənə nükleotid silinmişdi və zual sintezi durur, durmuş bir vəziyyətdə idi. Və ata daşıyıcı idi. Ata da, ana da Rarski genində daha öncə tanımlanmamış mutasiyalar baxımından daşıyıcı idi. Bu ataya aid nümunədir. Orada iç-içə keçmiş bölgələri görürsüz, silinmə olduğuna görə kayma olubdu, çərçivə kayması olubdu, frameshift mutasiyondur. Və əlimizdə bizim bir də dedim ki, üçüncü hamiləlikdə abortdan nümunə götürüb saxlamışdım ki, həmin o abortdan götürdüyüm nümunədən DNA-nı ayırıb saxlamışdım. Bu prosesin özü 3-4 aylıq bir prosesdir. Çünki burada bütün hastanın bütün datasını oxuyursan, zəhmətli bir işdir, ayırd eləmən lazımdır, datanı nəticələndirdikdən sonra bu səhər primer dizayn edib Sanger konfirmasiyon eləməlisən ki, həqiqətən düz görmüsən, yəni zəhmətli bir sürəcdir. Bu sırada da zaten DNA her türlü istənilən koşulda saxlanılabilir. DNA-mı ayırıb saxlamışdım zaten. Ata-anadan aşkarladığım bu bölgələri mən bilmək istədim ki, görəsən həqiqətən də mi bu dünyasını dəyişən körpənin, dünyasını dəyişməsinə səbəb olan bu mutasiyalardır mı? Və həqiqətən də həmin körpədə bu Rarski genində ata-anadakı tapdığım bölgələrə baxdım və kompound heterozigot vəziyyətdə idi. Kompound heterozigot nə deməkdir? Yəni abort nümunədən gördüyünüz kimi bir hissəsində bu başdakı anadan gördüyümüz hissədir, bu da atada gördüyümüz silinmədir, ikisini eyni anda daşıyır. Yəni daşıyıcı deyil, hastadır. Beyincik inkişafının durması klinik profillə əlaqələndirdiyimizdə, yəni artıq tanımlamış olduq ki, ailədəki problem budur. Ailəyə verilən məsləhət nədir? Bir sonraki iki dənə opsiyonu var. İstəyəcək normal yollarla hamilə qalacaq, hamiləliyin 16-22-ci həftəsində döyanı maydan götürüb kontrol edəcək. İstəyəcək də preimplantasyon genetik tanıyılan süni mayalanma opsiyonunu seçəcək. O artıq ailənin seçə biləcəyi bir opsiyondur. Artısı eksisi başa salınır. Ona görə hasta özünə uyğun yol hansıdırsa onu seçir. Bu hasta adi yoldan hamilə qalıb 16-cı həftədə döyanın götürülməsini istədi. Bu bir başqa ailəmizdir. Yenə eyni şəkildə qohum evliliyi, bibi qızı dayı oğlu nikahdı. İlk evladları oğlan uşağı idi. Bizə yaxınlaşdıqlarında artıq uşaq hasta idi zaten və yeni doğulmuşdu, 3 aylıq idi. Ailə sadəcə normalda genetik bir analizi müayinəni apara bilməyimiz üçün adətən həm dediyim kimi akraba evliliyi olmasına diqqət edirik, həm nəsildə kimlərdə səbəb hastalıq var mı, yox mu ona diqqət edirik və ya yoxdursa da o ailədə 2 və 2-nin üstündə bənzər əlamətlərlə uşaq itkisi və ya yaşayan hasta çocuq buna baxırıq ki, yəni biz həmin ata-ananı kontrol edək. Bu ailədə ilk uşaq idi zaten, oğlan uşağına idi problem. Ola bilər ki, burada atozumal, yəni akraba evliliyini nəzərə almasaq belə, ola bilər ki, orada bir atozumal dominant hastalıq olsun. Yəni sadəcə bu ailədə, yəni bu nəsildə görülən bir şey olsun. Ailənin öz istəyindən biz körpədən nümunə götürdük, kontrol edib zaten yıxınlaşdırana qədər həkimlərin də müəyyənləşdirmişlər ki, onsa körpə zaten
kurtarılacak bir vəziyyətdə deyildi. Maalesef o yüzden 7 aylıkken körpə dünyasını dəyişdi. Əlamətlər nələrdir? Dismorfik üz quruluşu, konjental doğuşdan gələn ürək qüsuru, hipertoniya, polidaktiliya, tənəffüsdə zaten çətinlik çəkirdi, yəni xırıltılı nəfəs alırdı, uşaq nəfəs ala bilmirdi zaten. Displaziya, optik atrofiyası və serebral atrofisi var idi. Müəyyənləşdirdiyim xəstəliyin adı da növbətlər və qeyri-epileptik hiperkinetik hərəkətlərlə müşahidə olunan neyro inkişaf pozğunluğuydu. Yenə aynı şəkildə nadir bir hastalıqdır. Xəstəliyin genel klinik əlamətləri də gecikmiş psixomotor inkişaf, həmin körpələr yeriyə bilmir, danışa bilmir, erkən başlanğıcı refraktor növbətlər, qeyri-epileptik hiperkinetik hərəkət pozğunluqları, hipertoniya, mikrosefaliya, gözlərdə okulyar anomaliyalar olabilir, tənəffüs çatışmazlığı və erkən yaşda ölüm. Sadəcə bu körpənin maraqlı tərəfi nə idi? Tanımladığım, yəni aşkarladığım mutasiyyət cacına bir B genindəki mutasiyyəri xəstəliklə əlaqəli olaraq kompant heterozigot vəziyyətdə idi. Maraqlı tərəfi o idi ki, aşkarladığım bu kompant heterozigot vəziyyət, yəni bu hər iki mutasiyon klinik olaraq tanımlanmış xəstəliklə əlaqəli mutasiyadır. Sadəcə mənim gözlədiyim o yöndə idi ki, bu mutasiyanı mən ata-anada segregə elədiyimdə birini atada, birini anada görürüm, ancaq heç birisini görmədim. Yəni atada da anada mutasiyonlar yox idi. Bu nə deməkdir? Yumurta və sperma sağlıqlıdır. Sadəcə mayalanmadan sonra keçirdikləri hər hansı bir oradakı mutasiyon hastalığa səbəb olubdur. Yəni bu nə deməkdir? Autosomal dominant bir sər tipinə girmiş olur və bir sonraki hamiləliklərdə təkrarlanma ehtimalı çox-çox düşüktür. Yəni bunu təkrardan bir sonraki ehtimalda prenatal eləməyə çoxluqla ehtiyac yoxdur. Klinik ədəbiyyatda elə belirtilir. Bu bir başka hastamızdır. Mukopolisakkaridoz hastalığı, yani bir çoğunuz eşitmişsinizdir. Onların tipik üz quruluşu olur. Yani hastanı gören kimi hastanın yanından görünüşünü görürsünüz. Müxtəlif tipleri var, ama ben tip 4 üstünden danışacağım. Çünkü bir hastada ben tip 4 Morphe sindromunu aşkarladım. Yine aynı şekilde kızıl standart baskı çıkmaz metodunun egzon sekanslama analizi uygulandı. Morphe sindromu da nadir görsənilir. 75 minlər, 200 minlər, 1 nəfər arasında da görsənmə ehtimalı və İki forması var xəstənin, 4A və 4B. 4 hərəsi fərqli genlərdəki mutasiyalarından əlaqələndirilir. 4A qans genində mutasiya daşıyır. 4B-də isə GL1 genində mutasiyon daşınır. Genel olarak klinik xüsusiyyətlərə gəldiyimizdə 4A'nın klasik formasından bəhs etmək istəyirəm. Xəstənin ən çox yayılmış tipidir. Doğuş zamanı körpələr normal görsənir. Ancaq 1 ilə 3 yaş arasında artıq skelet sistemindəki anomaliyalar, simptomlar özünü birizə verməyə başlayır. Skelet sistemi ilə əlaqəli bulğular genel olaraq da qısa boyun, yerimə zamanı, yürüyüş zamanı daim yıxılmağa, hani yıxılırmış gibi bir izlənim verir uşaq bizə. Odontoid displaziyası, serpikal miyelofibrosiya, kifoskolioz, bu kimi əlamətlər görsənir. Onun dışında oynaq malformasiyası da tipik üz quruluşudur, dismorfik üz quruluşudur, gözdəki okulyar anomaliyalardır, dişdə bulğular göstərə bilir, kardiyovaskulyar sistemdə bulğular olabilir, olabilir dərkən olur genellikle. Progresiv karlı, kapitomegaliya, üst tənəfis yollarının abstraksiyası, zəka adətən normal olur, amma mənim bu pasiyentimdə yəni intellekt normal deyildi. Geriydi. Ancaq xəstənin yüngül formasındaysa, demək olar ki, normal boyda olur, yüngül iskelet anomaliyaları göstərir. Bu körpənin bu körpənin yanından gördüyünüz kimi həm də arxa hissədən rəsmini görürsüz. 6 yaşlı olan uşağıdır. Burada normalda itiyordum. Xəstəyə yaxınlaşdığında əsas tipik olaraq kardioloq tərəfindən yönləndirilmişdi ki, kardiovaskular bulğusu var idi. Artı, gördüyünüz kimi, intellektin gen olması, artı skelet sisteminin malformasiyası və tipik üz quruluşu artıq makropolisakkaridin şübhələnmək üçün yetərli bir səbəb idi. Yoxsa sekanslama nəticəsində müəyyənləşdirdik ki, qans genində nöqtəvi mutasiya daşıyır, homozigot vəziyyətdə, bu da 4 ayla əlaqələndirilən bir bölgədir. Bir sonraki xəstəlik kanabon xəstəliyidir. Burada istifadə etdiyim metod Sanger sekanslama metodudur. Yəni nəyə görə burada mən Sanger sekanslama elədim? Çünki bunu yönləndirən artıq başqa bir həkim direkt kanabondan şübhələnirəm dediyi üçün. Əgər ortada şübhələnilən belli bir hastalıq yoxdursa və differensial diaqnostika eləmək çətindirsə, ekzom sekanslamadan istifadə edirəm genelliklə. Tabii ki, gərəkdiyində genom sekanslamaya da gedilir və ya mitokondrial DNA sekanslaması da olunur, dediyim kimi gərəkən durumlarda. Ancaq burada pasiyent belli
pardon, həkim belli bir xəstəlikdən zaten şübhələndiyi üçün direkt xəstəliklə əlaqəli geni bölgələrini dizayn edib, daha sonra Sanger sekans analiz elədim. Kanama xəstəliyinin bir diğer adlarda bildiyiniz kimi aspa çatışmazlığı olarak gedir, kanama leykodistrofiyası olarak gedir, ümumiyyətlə leykodistrofiya qrupuna aiddir. Mərkəz sinir sisteminin sünger degenerasiyası olarak gedir. Van Bogert-Bertrand sindromu olarak gedir. Yəni bir sürü diğer adları da var. Ama rutin olarak içinde kanama xəstəliyi olarak istifadə olunur. Bu, həmin bir yaşlı kız uşağının rəsmidir, yanda gördüğünüz kimi. Kanama xəstəliyində bildiğiniz kimi beyindeki ağ maddənin sünger degenerasiyasıyla xarakteriz olunur və nadir genetik, nevrolojik bir xəstəlikdir. Təsirə məruz olan köprülər doğuş zamanı normal görsənir. Bunu da qeyd edim ki, bunlarda da yenə akrobatikliyidir. Və adətən 3-6 aylık yaş dövründə simptomlar özünü bürüzə verməyə başlayır. Körpə analiz üçün gələndə, yönləndiriləndə bir yaşı var idi artıq, yəni yaşı böyüdü və adət makrosefali və başın çətin idarə olunması, əzələ tonusu da ciddi şəkildə azalmış vəziyyətdə idi. Yəni videosunu indi olmalı yükləmişəm, göstərəcəm sizə. Təsirə məruz qalan uşaqların əksəriyyətində də 10 yaşına qədər həyatda təhlükəsi olan ağırlaşmalar inkişaf etdirir, özünü bürüzə verir. Yəni, kanama xəstəliyində leykodistrofiya ümumiyyətcə xəstəlik qrupunda bildiyiniz kimi yaşam ehtimalı o qədər də yüksək deyil. Belli bir yaşa qədər yaşayırlar. Nadirən də olsa kanavanda 20-li yaşlara qədər yaşayan vakalar da var. Amma genəliklə dediyimiz kimi erkən dövrdə uşaqlıq, erkən uşaqlıq dövründə dünyasını dəyişir körpələr. Aspa genində mutasiyalar daşıyır. Diagnozu dəqiqləşdirmək üçün aspa geninin Sanger sekans analizi kifayət edir. Tabii direkt eğer dəqiq olarak kanavandan şübhələnirsə. İrsiyyət tipi daha tozumal resesifdir. Nə deməkdir? Ata-ananın hər ikisini eyni anda daşıyıcı olduğu vəziyyətdə körpə hasta olabilir. Kanama xəstəliyi leykodistrofiya kimi tanınan xəstəlik qrupuna aiddir və leykodistrofiyanın hər bir növündə bildiyiniz kimi miyelin qabığının fərqli bir bölgəsinə təsir edir və fərqli genlərdəki mutasiyalarla əlaqələndirilir və müxtəlif nevroloji problemlərə səbəb olur. Əsas simptomlar bildiyiniz kimi dediyim kimi 3-6 aylık yaş dövründə özünü bürüzə verməyə başlayır. İlkin simptomlar isə başın sərbəst kontrol edilə bilməməsi, zəif hərəkəti, makrosefali, kəskin şəkildə azalmış əzələ tonusu daxildir və təsirə məruz qalan körpələr çox vaxt çevrələrinin ümumiyyətlə reaksiyasız olurlar. Adətən yorğun və ya əsəbi ola bilirlər və udqunmada çətinlik çəkirlər, disfaji, qidalanma çətinliyinə səbəb olur. Təsirə məruz qalan körpələrdə inkişaf mərhələlərində də müəyyən gecikmələr göstərirlər. Ümumiyyətlə çoğunluğu demək olar ki, müstəqil bir şəkildə yeriyə bilmir, bağımsız bir şəkildə yeriyə bilmirlər heç vaxt. Əlavə simptomlar nələr ola bilir? Qıc olmalar, yuxu pozğunluqları, qidalanma çətinliyi, reflü və bəzən də optik sinirlərin atrofiyası da daxildir. Gördüyünüz kimi əzəl tonusu aşağıdır. Artıq başının zaten körpə rahat hərəkət elətdirə bilmir. Yan tərəfdə də körpənin nəticəsini görürsüz. Sanger sekanslama analiz olunmuşdur aspa genində və homozigot vəziyyətdə intronik bölgədə tək nöqtə dəyişikliyi aşkar elədim və klinik olaraq tanımlı olan bir mutasiyondur. Yəni burada yeni bir şey kəşf eləməmişik. Bir sonraki xəstəlik qrupu son xəstəlik qrupu olmalı, səhv etmirəmsə, infantil nevroaksional distrofiya xəstəliyidir, inad olaraqdan da keçir. İlk dəfə 1952-ci ildə Seytel Belger tərəfindən kəşf edilmişdi və daha öncələri Seytel Belger xəstəliyi olaraq da bilinməkdə idi. Yenə eyni şəkildə atozomal resesiv bir xəstəlikdir, nevrodegenerativ bir xəstəlikdir, akrobatikliyində ortaya çıxma ehtimalı yüksək olan bir xəstəlikdir. Xəstəliyin özünü bürüzə vermə yaşı adətən 2 yaş civarıdır. Və burada da eyni şəkildə diğer nevrodegenerativ xəstəliklərdə olduğu kimi psixomotor inkişafda gecikmələr nəzərə çarpır. Nadir nevrolojik bir xəstəlikdir. Yəni ümumiyyətcə bu körpələr də eyni şəkildə yeriyə bilmirlər. Əzələ hərəkətləri sıfırlanmış bir vəziyyətdə olur. Bunun dışında bilateral ekstremite spastisitesi, bulbar simptomlar, yəni udqunmada çətinlik çəkirlər, pendular nistagmus, strabismus, distal kontrakturlar, optik atrofi və eşitmə pozğunluğu görsənir və klinik halların əksəriyyətində MRT nəticəsində globus pallidus və ya substantia nigrada dəmir yığılması görülür. Xəstənin erkən mərhələsindən MRT ola bilir ki, dəmir yığılmasını müəyyənləşdirə bilməsin, ancaq xəstənin əlamətləri özünü bürüzə verdikcə, yəni 3-25
15 yaş civarında rahatlıkla müəyyənləşdirilebilir dəmir yığılması. Bir başka tipik əlaməti isə ınadın MRT ile gösterilebilen serebral atrofiyanın görülmesi ve bunun sürətlə irəliləməsidir. Ümumiyyəncə xəstəliyə PLA2G6 genindəki homozigot veya kompound heterozigot mutasiyalar səbəb olmaqdadır. Dediyim kimi, nadir bir hastalıqdır. Bu körpədədən əzələ distrofiyası, inkişaf geriliyi, yerimədə çətinlik, mental retardasiya var idi. Əslində ailədə iki uşaq var, qohum evliliyidir və iki uşağın hər ikisində də eyni əlamətlər var. Sadəcə, əslində belə olan durumda onlar bir hamiləriyi yönləndirmək istəyirlər. Trio analizdir. Trio analiz nə deməkdir? Həm hasta uşağın yoxlanmasıdır, həm ananın, həm atanın üçünün birgə yoxlanmasıdır. İndi maddi imkanlar əl vermədiyinə görə çox vaxt ailənin də öz istəyinlə deyirlər ki, mən təkcə xəstə olan uşağı yoxlatmaq istəyirəm. Ancaq orada başa salınır ki, ailəyə bu uşaqlarda ortaya çıxa bilməyən, çünki akraba evliydilər. Ola bilər ki, başqa xəstəliklər üçün də daşıyıcısınız. Səhərsə prenatal elədiyimdə mən digər xəstəliklər üçün zəmanət verə bilmərəm, çünki siz öz istəyinizlə bu test elətdirməkdən vaz keçirsiniz. Sadəcə bu hasta uşağı istəyirsiniz, kontrol elətdirirsiniz. Yəni ailə də bunun birincində olaraq hərəkət edir. Körpədə PLA2G6 genində 14-cü ekzon bölgəsində tək nöqtə mutasiyası, yəni misiniz yanlış anlamlı mutasiya aşkarında homozigot vəziyyətdə. Hal-hazırda bundan sonraki mərhələlər olaraq segregasiya analizi təklif elədim ailəyə. Ata-ananın bu bölgə baxımından yoxlanmasını, həm də ki, evdəki digər hasta uşağı da həqiqətən də görək bu bölgə onda da mı homozigot vəziyyətdədir, çünki hər ikisi eyni əlamətlərdədir. Yəni, birinə sadəcə diagnoz qoyulmuş oldu, ınad diagnozu. Yəni, prenatalı tam apara bilməyimiz üçün, həqiqətən bu mutasiyonun bizim üçün, tamam, klinik ədəbiyyatda tanımlı ola bilər, amma həqiqətən də segregasiyanla da biz bunu dəstəkləməliyik. Yeni videolarımızı izləmək istəyirsinizsə, kanalımıza abunə olub, bildiriş bölməsini aktivləşdirin.